Belə kanalizasiyalara la. Elə bir bütün ölkə burasısı. Axır ki, buradakı işimiz qurtardı. Burada nə olub belə? Zombilər! Oy, bələ! Getdi! Qoyma səni dişləsinlər! Hələ də elektrik hissedirlər! Nənə? Nənəm zombi olub! Qəhbə! Qancıq! Peyzər! Çıx nənəmi bədənindən! Sənin kimi zombinin var yoxuna çıxdı! Ölürsən? Bax gör, elə zombilər nənəmi nə kinə qoyub! Bu qadın uşaqlıqdan məni böyütmüşdür.